Yaxşı, Tofiq Yaqublunu rasxoda verən bu Ölü Kərimli Lökbatanskısı olsun, makulatura cəmli olsun. Bunlar evlərində bozbaşı yeyirlər. Monitorun qabağında oturub, o Parklar Kraliçasının çıxıb efrində cəmaatın üstünə gəyirirlər. Tofiq Yaqublu qəhrəmandır, Tofiq Yaqublu halaldır, azlıq aksiyası eləyir. Mən soruşuram, bəs siz niyə azlıq aksiyası eləmirsiniz? Bax, sizin fikriniz nədir da? Siz bozbaşı yeyirsiniz, o anas xoruz kimi çıxıb oturursan Parklar Kraliçasının efrində, banlayırsan oradan, xeyr ola. Barıq Arif, Qəmbərov isə, Makulatura Cəmil, Ölü Kərimli, Parklar Kraliçası da bunlara züy tutacaq. Bunlar siyasi məhbus istehsal eləyəcək və bunların dustaqlarına biz 10 avro, 10 avro bütün dünyada yaşayan azərbaycanlılardan pul toplayıb, vaxtımızı, malımızı, canımızı, enerjimizi, əsəblərimizi xərcləyəcək. Bunlar bizə şəbədə qoşacaqlar. Özgənin pulu ilə qumar pul yoxdur qumar oynamağa. İndi insan taleyi ilə qumar oynayır. Bu adamdan kart kimi istifadə edirlər. Bu adamın özündən istifadə edirlər, bu adamın ailəsindən istifadə edirlər, bu adamın faciəsindən istifadə edirlər. Bu adamın bütün varlığı ilə, bütün taleyi ilə, ailəsi ilə spekulyasiya edirlər. Bəs sürün də, o Palutırk İbrahimdir, Makulatura Cəmildir, nə bilim. Bir adam ki, 80 yaşına gələ çata, 80 yaşından sonra bığ bıraxa. Bu adamla ağıl var, siz bilən. 80 yaşında Amerika'ya gedib, bunun yeganə qazandığı orada uğur, Azərbaycan üçün qazandığı uğur, bığ bıraxıb. Bığı da qapqara. Ağırsız adamdır da. Yəni, bu adamlar özləri öz canlarını, öz mallarını, öz pullarını, öz maddi rifahlarını güdürlər. Siz nə gözləyirsiniz bunlardan? Bax, dostlar, hansı birinin vəziyyəti yaxşı deyil? Və bu adamlar heç biri 30 ildir qazancları yoxdur, biznesləri yoxdur, heç ard işləmirlər. Amma hansının evinə baxırsan, evləri belə altlı, üstü dolu evləri, bağları, bahalı maşınları, sürücüləri, əyinbaşları hamısı brend, övladları hamısı Avropada, Amerikada oxuyur, hansı pul oxuyur da, hardan alırlar bu qədər yəni imkanı? Bizə dostlarımız kömək eləyir. Sizə dostlarınız kömək eləmir, siz aferistsiz.